Ermənistan-İran istehsalı olan zərbə puallarının alınması ilə bağlı rəsmi müraciət edib. Bu barədə Sepahın keçmiş komandanı və İran ali rəhbərinin baş hərbi köməkçisi general-mayor Yəhya Rəhim Səfəvi məlumat verib. O, qeyd edib ki, təxminən 22 ölkə İran puallarının alınması üçün rəsmi müraciət edib. Hazırda namizəd Ermənistan, Tacikistan, Serbiya, Əlcəzair, Venezuela və digər ölkələrdir deyə Səfəvi bildirib.